heyvanı bu boyda heyvan getmişik. Burada ancaq qəssablar istəyir özləri qazansın. Yəni mənim çəkdiyim əziyyətdir, verdiyim otu, yemi hədər. Ot baha, arpa baha, yəni çətçidir, becərir, zəhmət çəkir, zülüm çəkir, gətirir, sata bilmir. Satır, ucuz satır. Yəni onun xarcını ödəmir. Ərzaq məhsulları bazarında ət qiymətlərinə təsir edən ən böyük amillərdən biri kəsim üçün olan heyvanların həmin il ərzində yetişdirmə xərcləri və həftə sonları təşkil olunan heyvan bazarlarıdır. Pandemiya dövründə rayonlara istirahətə gedənlərin, həmçinin kütləvi məclislərin keçirilməsinə olan qadağa bu ilki sezona hazırlıq görən fermerlərin arzusunu ürəyində qoydu. Bazarda apardığımız müşahidələr zamanı satıcıların gətirdikləri heyvanı maya dəyərindən də aşağı alıcıya təklif etdiklərinin şahidi olduq. Həftə sonları təşkil olunan Göyçay heyvan bazarından olan video reportajı sizlərə təqdim edirik. Qoyun qiymətləri baxır qoyuna. Qoyun var 120 manat, qoyun var 300 manat. Diri çəki olanda deməli 20 kilo olanda bu 10 kilo ət olur da. Alatsa 100 manat, 120 manat. Bazar normaldir. Hə, sata bilənə satış var. Satırıq 5.50-yə. Elə bir qoyun çarpışam arabalar da qalıb burada. Satış yox. Heyvan ana kətik. Kətiyin başına baş daş düşür. Vallahi. Hə. Yonca baha, arpa baha. Bununla nə olur? Hə, saxlama sərf eləmir, qət sərf eləmir. Vallahi qardaş, bugünkü bazarda yəni alıcılıq zəifçilikdir. O da otla əlaqədar, arpinə əlaqədar zəifçilikdir. Yəni ot baha, arpa baha. Yəni kətçidir, becərir, zəhmət çəkir, zülüm çəkir, gətirir, sata bilmir. Satır, ucuz satır, yəni onun xarcını ödəmir. Ot bu dəqiqə, indi biraz elifdir hələ, 4 manat. 4 manat 50 köpük, yonca. Bayaqdan laf 5 manat idi biraz. Qardaş, otarmaq deyəndə 40 dərəcə istidə ot qalmır axı otarmağa. Bu, ot ola ki otaraq da, bu nə olsun torpaq olmaqla. Gərək ot ola ki otarasan da qardaş. Quraqlıq keçir, ot yoxdur, məcbur ruxsatını almaq otla saxlamağa, o da sərf eləmir. 4 manat, 4 manat 50 köpük yoncadır, 5 manat 50 qəpiyə də arpadır, 45 qəpik, 50 qəpik. Yəni bax belədir. Çətindir vəziyyət olsun bir sözlə. Vardı qışda, deyə 80 manat aldım. Deyə bax fikir versən. Vallahi belə bahadır biraz. Bunu otdan götürəndə vallahi ot bahadır. Alan valla alan ben ama bahadır. Valla bahadır. Çünkü bu ot bu günü 5 manat, 4 manat, 4.50. Arpa mesela 42 qəpiyə. Bundan bu sərf eləmir. Valla sərf eləmir. Ona da bu deyim gəlmişəm almağa deyə quzuları ot qiymətinə deyir. Mən onu 120 manata, 130 manata, 150 manata. Bunu alım mən nə yedizirəm mən bu. Yonca 5 manat, 4 manat. Bu nə sərf eləyir? Ondansa otu belə satmaq ondan sərf eləyir. Valla var ki yer otarasan da. Deyir şükür Allah birilərim yağıntı olmadı. Hər yerdə quraqlıq keçir. Da bu yağıntı ola ki, su ola ki, yerdə ot bitə bu heyvanlar güdəsən də. Yağıntı olmadı. Bu da deyir belə. Yani bunun da əsas belə olmanın səbəbi budur ki, su yoxdur. Yağıntı yoxdur bu bir. Bizdə yani bu sualtı gedir də bizim torpaqlar. Su yoxdur. Su yox deyənə heç kim su varamır, ot da az verir. Məsələn, mən özüm ot bağlayanam. Elə biləyən ki, biyaqdan çıxırdı su olanda heytara 200 dənə, 250 dənə, indi çıxır 100 dənə, 60 dənə, 70 dənə. Seksən manat, 70 manat, 60 manat. Ucuz. Əziyyətinə dəymir. Otomunu ödəmir. Otomunu, gidin ödəmir, təqəqə. Heyvanı, bu boyda heyvan, getmişik. Burada ancaq qəssablar istəyir özləri qazansın. Yəni mənim çəkdiyim əziyyətdir, verdiyim otu, yemi hədər. 9-9 yarımdan yuxarı əti götürmür, deyir toy yoxdur. Yaxşı, bilirəm toy yoxdur. Restoran işləmir. Ətin qiyməti ki 11-dir. Bundan qıraq atmırsan. Yaxın duran yoxdur, bir bahanə düşüb əllərinə. Bizə getmişik qaytarıb aparırıq. Mən dedim ki, bunun məsələn var 120 kilo əti. Heç olmasa 10 manatda 1200 manat. Qəssablar gəlib 900 manat verir. O kadar qırır da qırır. Deyir ki, la patologun səndən götürəm 9.5-a, 103 kilo skitka, nə bilim, biri xeyrək çıxar ətin çağırdır. Gəlir səhə düşür 9-a da. Qalan kompleksi də onda, başdır, ciyardır, nə bilim, nədir, hər şey onunda. Görən içinə. Valla qardaş, diri çəkinin yəni əyək üstə satırıq, alan yoxdur, ot baha, arpa baha, yem baha, heç nə. 450 manat, 500 manat, alan yoxdur. Alan yoxdur qardaş. Hər şey bahadır.
Hiç kimle yakın durmuyor. Çetsin malı pula gitmiyor kardeş. Hamısı da ucuz. Kalıp elimizde satabilmedik. Üç tane mal getirmiştim diye. Biri maşında, ikisi de yerde. Belli de kaytarıp aparık. Ağdaş'tan gelmişik. Göçen pazarına yoktu. Alıp verip kaytarıp aparık.